Sabah paytaxt Bakımızda fasiləli şəkildə yağışın yağacağı gözlənilir. Bəs bu cür hava şəraiti nə vaxta qədər davam edəcək və havanın isinmə ehtimalı varmı və nə zaman olacaq? Suallarımıza cavab tapmaq üçün gəlmişik proqnozlar bürosuna və Fərqanə Həsənova bizim suallarımızı cavablandıracaq. Fərqanə xanım, yenə də xoş gördük sizi. Bizə maraqlı olan havalar nə zaman isinəcək və ümumiyyətlə bölgələrdə vəziyyət nə yerdə olacaq? Yenə də qar gözlənilir. Salam, hər vaxtınız xeyir olsun. Əvvəlcədən xəbər verildiyi kimi ölkə ərazisində qeyri-sabit hava şəraiti müşahidə olunmaqdadır. Belə ki, sabah aprel ayının 25-də Bakıda və Abşeron yarımadasında ara bir yağış yağacağı gözlənilir. Mülayim cənub küləyi əsəcək, havanın temperaturu gündüz saatlarında 10-15 dərəcə isti təşkil edəcək. Regionlarımızda da bəzi yerlərdə ara bir yağış, dağlıq ərazilərdə isə qar yağacağı müşahidə olunacaq. 26-sı gündüz isə əksər rayonlarda əsasən yağmursuz hava şəraiti gözlənilir. Qərb küləyi əsəcək, havanın temperaturu gündüz saatlarında Aran rayonlarında 15-20, dağlıq ərazilərdə isə 0-5 dərəcə isti təşkil edəcək. Havanın temperaturunun yenidən düşmə ehtimalı varmı? Xeyr, biz əvvəlcədən xəbər verdiyimiz kimi temperatur 5-10 dərəcə aşağı emişdi. Hal-hazırda temperatur mərkəzi Aran rayonlarında 15-20 dərəcə təşkil edir. Yəni ki, düşmə ehtimalı yoxdur. 26-dan sonra yəqin ki, tədricən yüksələcək. Daha da yüksələcək. Çox sağ olun, təşəkkür edir Fərqanə xanım. Belə qeyd edim ki, bizə məlumatı proqnozlar bürosunun şöbə rəisi Fərqanə Həsənova verdi və 26-dan sonra havanın isinmə ehtimalı var. Belə bizdən hələlik bu qədər, izləmədə qalın, sağ olun.